Yazalım. Nasıl? Ahırda vuru. Dördüncü bölümün son. Çok çileşti. Kurtardık. Sen ahır ki. Bomba kimi. Yetim akşamla kodlar yığıram. Geri pivə edeyim ki kardeş. Məncə Vüqar burada arıqlamalıdır. Məncə de istiyor. Bu ne demek ya? Elə şey olur ha. Ne farkı? Arıq ya da köy. Obrazı tabi. Ay deyir arıqlamasında ver görün belgi bura. Uca kurtardı. Ay belgi ver bura. Əsəbləşmə. Arıqlamansa. Yani belə oynaya bilməzsən sən. Hı. Ala bir dən qarnına bax sən canlı. Bu qarınla nətər gələcəksin qorğa. Ayağını parkedə qoyan kimi sən zırıldayacaq, gəlib tutacaqlar səni. Bir paradoks olar ala. Mən karyera qururam ki, oturum rahat pul kazanım. Sonra da gedim pul verim, öz məziyyətə salım, arıqlayım. Bir de şey olur. Ödə yeməklərdən uzaqda qal. Ay, elə bir Rusiyadasan. Pepsi yox, kola yox, şirkətlər bağlanıb. Nə qayrasan? Amazon'dan zakaz verəsən. O da bağlanıb, yoxdur. Ha, deyə gəl. Qardaşım, bu da gözüyüm. Bu niyə? Gözüyüm da sən. Burad, elə bir fit bədəndəsən, arıqlamısan. AVSS'dən 2 dənə bilet. 2 dənə kopi. Uff, vay, sarışın. Avropanın istədiyin yeri. Bak, dünya nəyə deyilir? Bu adıma sual verirlər. Dünya tək varlıqdır. Biz o varlığın içində nəyik? İnsanlar. İnsanlar özünə baxmalıdır ya yox? Baxmalıdır. Baxdı özünə. Razısan? Ha, razıyam. Deməli belə. Spirtli içkilərdir, yağlı yeməklərdir, çörəkdir, şirniyyatlar, nə deyim, sonra? Sonra sağ qardaşım deyirsən, bax, kreskadır, sonra nə bilim, toyuğun döşüdür, xlepçidir, bir də içkilər alınacaq su. Şarması, lüləsi, tikəsi, bastırması, uff, antrikot özü də qoyur oğlan, babaların heç bir olmaz. Olar qatıq, yüngül salat, toyuğun döşüdür, 200 gram ət, amma toyuğun ət deyilmək. Özdə vaxtına yatıb, vaxtına durmalısan, saat 6-dan sonra yemək də olmaz. Səhər saat 8-də durdu, 5 dənə yumurta. Amma sas yox, ağır. Bir dəkül davamlı olaraq məşq edilməz. Nasbirdən kodlar, nazarlar öncərsən PB içməyə. Daha deyim, məhkəb bu gün oturum, axırıncı günümdür. Olmaz abi, eləşək, rejimi otur. Onda fisio da, bu gün də axırıncı günümdür. Qaşa gedək PB eləyək, senarımızı qeyd eləyək. Qartal qara qartaldı, durub zirvədə şahdır. Boz qarqazı bildikləri tərk etsə günahdır. Bədbəxt ayı bicdiyi nə bilir, yatdı oyanmır. Biz tülküdür bir yerdə, diyanmır ki, diyanmır. Yazıq dəvə səhrada jivoy avtomobildir. Həzm eyliyə bilmir ki, böyük qərdəşi fildir. Seyranda gözəllik anadan gəlmə efirdir. Meymun qara gün dillənə bilmir ki, kifirdir. Dillənsə dalab nöqtə qoyan söhbətə şirdir. Dillənsə dalab nöqtə qoyan söhbətə şirdir. Şirəm bir şəşirdi, mənim qərdəşim. Şirəm bir şəşirdi, mənim qərdəşim. Şirəm bir şəşirdi, mənim qərdəşim. Şirəm bir şəşirdi. Yüksəkdən umur ruzu, uzun boylu zürafə. Doğuşan da kələm gördü, nə sürət, nə məsafə. Eşşey başı batmış, sağa baxmır, sola baxmır. Bilmir canavar qorxuludur, tutdu, bıraxmır. At köhnə vəfa əhlidir, öz dostunu atmaz. Dərindir vəfa söhbəti çaqqallara çatmaz. Bir səhnədə biçarə maral vəhşi bəbirdir. Bir yerdə ilanla yenə kərtənkələ birdir. Bir yerdə olanlar da bilir şir yenə şirdir. Bir yerdə olanlar da bilir şir yenə şirdir. Şirəm bir şəşirdir, mənim qərdəşim. Şirəm bir şəşirdir, mənim qərdəşim. Şirəm bir şəşirdir, mənim qərdəşim. Şirəm bir şəşirdir. Meşidovçula Taliban arası tələsi tüspoğa poniko. O monkey monigo. Gözləri poliwa. Bu meşidə gəssam. Meşidə səssal, meşidə domba. Atımı çapıram axırda basta. Ətrafı yandırdım medenə masta. Kardeşim aslan hazırdır masa. Ofçu elinde tetiğe basa. Bu meşede kim var? Tezi King nece Simba. Gözünde fingal gedersen kardeşim aslan abi de yiğir o hingo. Bacasın dirgal, adımız firma. Bizim bu çirkep sözümden çıkarsan ne derim meşeni zindan. What's up? Gun, gun, god damn it.
başımı gaz maddeleri beyni. Yatmıyor geceler doğuşan playboy, gagamız Grey Wolf. Yanımda maralın ahası J-Lo, demliği biçili Seylo. Meşe de downward stay home. Canavar derisin götürdüm ödedim pulları, namusun paypal. Eşittim canavar orada kaçlar. Meşeni yığ bu mesele важно. Ete müəllimi tapmışam, bundan öncəsi yoxdur sənər. Danışmışam, bir üst beş gedəsən müəllimin yana. Məndən altına oturmuşam, qeyb edirəm yerim məlum. Öpürəm, gecən xeyir. Şirənmiş əşirdi.